Hazırki proses delimitasiya deyil, Ermənistan hakimiyyətinin təslim olması deməkdir. Misyaz Niosama istinadən xəbər verir ki, bunu Ermənistan parlamentinin deputatı Tagohit Avmasyan 4 kəndin Azərbaycana qaytarılmasına münasibət bildirərkən deyib. Rejim öz hakimiyyətini saxlamaq üçün Ermənistanın ərazi bütövlüyünü hərraca çıxarıb deyə siyasətçi vurğulayıb. O qeyd edib ki, Ermənistanın baş naziri Nikol Paşinyan ölkədəki demokratik institutların bütün hüceyrələrini məhv edir. Daşqın Həsənov, Zərintac Mayıs qızı, Heydər Həsənli, Misya TV.